Salam əziz şagirdlər. Bugün mən sizinlə Seyid Əzim Şirvani haqqında danışacağam. Seyid Əzim Şirvani 1835-ci il iyul ayının 10-da Şamaxıda ruhani ailəsində anadan olub. Atası Seyid Məhəmməd Şamaxının tanınmış mötəbər şəxslərindən olub. Atasını kiçik yaşlarında itirən Seyid Əzim ana babası Molla Hüseynin himayəsi altında böyüyüb. Babasından ərəb və fars dillərini öyrənən Seyid Əzim Şamaxıda mədrəsədə orta ruhani təhsil alıb. 1856-cı ildə ruhani təhsil almaq əvəzi 21 yaşlı Seyid Əzim İraqa əvvəl Nəcəf və Bağdada, sonra isə Suriyanın Şam şəhərinə aparır. Gənc şair İraqda oxuyarkən dünyəvi elmlərə də böyük maraq göstərir. Zəngin ədəbi yaradıcılığa malik olan Seyid Əzim Şirvaninin bədii irsi biri Azərbaycan türkcəsində, digəri isə farsca olmaqla iki böyük külliyyətdən ibarətdir. Şairin əsərləri içərisində müxtəlif şərq mənbələrindən etdiyi tərcümələr Sədi, Hafiz və Füzuli şeirlərini yazdığı nəzirələr də var. Şairin erkən yaradıcılığının çox hissəsini qəzəllər təşkil edir. Həyat sevgisi, nikbin əhval, ruhiyyət, dini, etiqad xüsusi yer tutur. Zəngin yaradıcılığı ilə ədəbiyyat tariximizdə görkəmli yer tutan Seyid Əzim Şirvani 1888-ci il iyunun 1-də Şamaxıda vəfat edib.